İsrail ordusu Qəzza şəhərinin bütün sakinlərinin evlərini tərk etməsi üçün onlara müraciət edib. Müdafiə qüvvələri, mülki şəxsləri öz təhlükəsizlikləri naminə Qəzza zolağının şimalından cənubuna köçməyə çağırıb. Qeyd olunur ki, Həmas silahlıları şəhərdəki tunellərdə və mülki şəxslərin məskunlaşdığı binalarda gizlənirlər. BMT-nin hesablamalarına görə təxliyə qərarı təxminən 1 milyon 100 min nəfərə təsir edəcək. Qurumun baş katibinin sözçüsü Stefan Dujarric bəyan edib ki, BMT onsuz da faciəvi olan vəziyyətin fəlakətə çevrilməməsi üçün bu göstərişi ləğv etməyə çağırır. İsrail Müdafiə Qüvvələrinin mətbuat katibi Daniel Hagari isə bildirib ki, təxliyə hərəkət azadlığını təmin etmək və Həması daha dərindən sarsıtmaq məqsədi daşıyır. Hagari Qəzza əhalisi ilə deyil, terrorçu qruplaşma ilə mübarizə apardıqlarını, Fələstinli mülki şəxslərə ziyan vurmaq istəmədiklərini bəyan edib. İsrail 6 gün ərzində Qəzzaya 6000 bomba atıldığını açıqlayıb. İsrail Hərbi Hava Qüvvələrinin məlumatına görə, indiyədək 3600-dən çox hədəfə zərbələr indirilib. Münaqişə tərəflərinin itkilərinə gəlincə, Fələstin tərəfinin yaydığı məlumata görə, İsrailin endirdiyi zərbələr nəticəsində 1500-dən çox adam həlak olub, 6600-dən artıq adam yaralanıb. İsrail tərəfi isə Həmasın hücumu nəticəsində 1200-dən çox insanın həlak olduğunu, 2800-dən artıq sakinin yaralandığını açıqlayıb. Fərda Abbasova, ATV Xəbər.